Şunday ağır şərait, siyasi, iqtisadi, ictimai qiyinçiliklərə, turli tosqlərə qaramasdan xalqımız İslam Karimov başçılığıdə özünün asli arzusu. Bejiz İslam Karimov istiqlal ərəfəsində müstəqil dövlətinin baş qanunusunu işləb çıxışqə kirişməyən idi. Prezident konstitusiyanı işləb çıxışda şəxsən özü qatnaşdı. Ən mühimi bu cərəyanlarının açıq və aşqarı bölüşünü, onda cəmiyyətinin barcha qatlamlarının iştirak etişini təminlədi. Baş qamus layihəsi 2 martda umumxalq mühakiməsiga çıxarıldı. Aholidan kelgan 6000-dan ziyod xat ciddi tahlil qilindi. 2 yillik qizg'in mehnat natijasida demokratik davlatning garovi bo'lgan O'zbekiston konstitutsiyasi mamlakat parlamenti tomonidan qabul qilindi. Ajdodlar ruhi shod, baxtiyor avlod. Yurtim osmonida so'nmas quyoshim, sizning mehringizdan vatanim obod. Mening prezidentim, mening yurtboshim. Kuylasam siz sabab kuylarim doston, o'ylasam siz sabab baxt to'la zamon. Jo'shqin mehringizdan tinch O'zbekiston. Mening prezidentim, mening yurtboshim. Siz quvonch bolalar ko'zlaridagi, siz ishonch onalar so'zlaridagi, siz suyanch suyanar elning yuragi. Mening prezidentim, mening yurtboshim.